Məncə bu gün məşq otağında tək olduqda etdiklərimiz ilə ansamblda necə ifa etdiyimizi əlaqələndirərək müzakirə edə bilərik. Bunu etmək üçün bir neçə yol var. Dəniz piyadaları qrupunda çalarkən, xüsusilə də uzun və yorucu bir məşq, konsert olduqda diqqət yetirməli olduğumuz məqamlardan biri mümkün qədər rahat olmağa çalışmaqdır. Bu bizim üçün çətin ola bilər. Formada əyləşirik və peşəkar görünməyə çalışırıq. Siz bunun haqqında düşünməyi dayandırmalı və rahat qalmaq üçün nə etməli olduğunuz haqqında düşünməlisiniz. Burada ən sevdiyim necə oturduğuma və trombanı necə tutduğuma diqqət etməkdir. Bir çox insanlarda, xüsusən gənclərdə onların oturduğunu və trombonu çox möhkəm tutduğunu görürük. Onlar çox çalışırlar. Beləliklə, hər zaman diqqət yetirdiklərimdən biri düzgün duruşla oturmaqdır. Sərt olmağa ehtiyac yoxdur, amma düz olmalısınız. Sonra bunu qaldırırıq. Vacib məqamlardan biri də odur ki, trombonu üzümüzə gətirməməliyik. Üzümüzü trombona dayayırıq. İndi otururam və trombonu qaldırıram. İkincisi, nəfəs aldıqda bunu rahat şəkildə etməliyik. Nəfəs almağa nə qədər çox çalışsam, o qədər az hava alıram. Məsələn, nəfəs alaq. Özümü sıxılmış hiss edirəm. Həqiqətən çox çalışırsınız. Bu isə düzgün etdiyinizi düşünməyə səbəb ola bilər. Biraz dincələ bilsəm, rahat nəfəs alsam, daha yaxşı nəticə əldə edərəm. İfa zamanı bütün bu gərginliyi yaşamıram. Çaldığımız qrup musiqiləri ilə bağlı digər məqamı isə tromboçuların xeyli məşq etməli olmasıdır. Hər gün roçut edütlər edirik. Əksər insanlar buna orta məktəbdə oxuyarkən başlayırlar. Roçut biraz belə səslənir. Onlar çox lirik, asan səslənən vokal edütlərdir. Bu, əvvəlcə müğənnilərin məşq etməsi üçün yazılmışdır. Əgər siz mi bemolda hols kimi nəyəsə qulaq assanız, başlanğıcın başlaması roçut edütü kimidir. Məncə bunlar bir-birləri ilə olduqca əlaqəlidir. Əgər qrupda məşq otağında olduğu kimi ifa edə bilsəm, onda trombondan yaxşı bir səs çıxması üçün xeyli yol qət etmiş olaram. İstər öz daxilimdə, istər dirijor olaraq dəniz piyadaları qrupu ilə çaldıqda. Parad göyərtəsində, uzun bir dəfn mərasimində və ya çöldə ifa etdikdə bunu etməyə çalışıram. Həmişə yüksək səs ilə çalmalıyam. Bacardığım qədər rahatlıq hissini qorumağa çalışıram. Qrup olaraq üzərində işlədiyimiz digər məsələlərdən biri də artikulyasiyadır. Bildiyiniz kimi artikulyasiya dedikdə dildən bəhs edirəm. Çox vaxt trombonçular çox sərt, çox qətiyyətli dillə söyləməyə çalışırlar. Artikulyasiyanızla aydın olmaq vacib olsa da, düşünürəm ki, bəzən artikulyasiyada çox dil istifadə etmək asandır. Ona görə də artikulyasiyada diqqətimi havaya yönəldirəm. Bu, daha əvvəl danışdığımız nəfəs alaraq rahatlamaq ilə bağlıdır. Bunu sınamaq istəyən hər kəs üçün əla bir yol var. Əlinizin arxasını ağzınızın qarşısına tərəf gətirin və bunu ifa edirmiş kimi davranın. Hiss etmək istəmədiyiniz budur. Həqiqətən aydın bir dillə ifa etməyə çalışsanız, havanın əlinizin arxasına doğru hərəkət etdiyini görə bilərsiniz. Bundan daha asan olmasını sevirəm. Beləliklə, trombonu ifa etmək üçün işə saldıqda Thank you.
başlanğıcdakı sərt dildən qaçmağa çalışırıq. Yəni dilin arxasındakı hava ona biraz aydınlıq qazandırır. Etdiyimiz işin əsas elementlərindən biri uzun tonlardır. Çoxumuz çox gənc yaşda uzun tonlarla məşğul olmağa başlayırıq. Məqsəd nota aydın şəkildə başlamaq, səsi saxlamaq və nota düşməyə və ya yüksəlməyə sonluq yaratmaqdır. Beləliklə, bütün notu əhatə edən möhtəşəm səsə sahib olarıq. Konsert boyunca möhtəşəm səsi qorumaq qarşımızda duran ən böyük problemdir.